Nəbi kitab və hikmət, hökm, kitabla hökm etmək. Buna nübüvvət deyilir. Bu kimə verilirsə, Allah seçib insanlardan kimə verirsə, yəni qulaq vasitəsilə bunu alırsa, biri var oxumaqla, biri var eşitməklə, vəhiy yolu ilə bunu alırsa və ona əsasən özündən əvvəlki elçinin gətirdiyi və təhrif edilmiş kitabı orijinal halına qaytarırsa da, o şəxs nəbidir. Onu təbliğ etmək isə rəsulluq peşəsidir, işidir. Bir peşə özlüyündə qüsursuzdur. Amma bir şəxs qüsursuz deyil. Məsələn, bir insan olaraq bir adam bir sənətində, bir peşəsində qüsursuz ola bilər. Amma insan olaraq qüsursuz ola bilməz. Oydur ki, Allah hər bir nəbini rəsulluq işində qoruyacağını vəd vermişdi. Bugünkü özlərinə rəsul deyənlər, əgər iddia etdiyi kimi rəsul olsaydı, onlar gərək heç bir zaman əsla xətaya yol verməyərlər. Rəsulluq işində xətaya yol verməyədilər. Yəni insan olaraq ola bilsin xətaya yol versinlər. Amma rəsulluq işində əsla xətaya yol verə bilməzdilər. Bu mümkün deyildi. Amma biz görürük ki, bunlar rəsulluq işində də yol verirlər xətaya, hətta bir insan olaraq da bir çox günahlar da eləyirlər. Deyək ki, insan günah eləyə bilər. Allah zaten deyir ki, istər nəbi olsun, istər qeyri-nəbi, hər bir insanı günahından dolayı cəzalandırsaydık, yer üzündə bir canlını sağ buraxmazdıq. Amma rəsulluq peşəsində Allah imkan vermir ki, rəsul qüsur eləsin. Aydındır, nəbi olaraq bir xəta elədikdə də, yəni rəsulluq işində dərhal o xətanı vəhiy ilə düzəldir. Amma bunların xətasını düzəltmir. Bunlar xəta edir və o xətada da israr edir gedirlər. Belə bir şey deyək. Həkimlik bir peşədir. Hər bir insan gedir o peşəni öyrənir, gəlir həkimlik eləyir. O peşəni öyrənən adamlar, o peşəni öyrənəndə nəbidir, yəni onu alıb dərsini öyrənirlər, nəbidirlər. Və o peşədən istifadə edirlər, elə bil, rəsuldurlar, həkimdirlər. Bilmirəm, fikrimi tam başa sala bilirəm, yoxsa yox. Yəni, öyrənib tamamlananda nəbilik bitir, tamamlanmış olur. Amma rəsulluq işi davamlı olaraq getməlidir, hər zaman davam etməlidir, qiyamətə qədər. Oydur ki, nə zaman nəbiyə ehtiyac var, nə zaman əgər Allahın kitabı, yəni yer üzündəki Quran özü də bir rəsuldur, orada bir təhrif olarsa, o zaman yeni bir nəbi lazımdır ki, yenidən vəhiy gəlsin və o rəsulluq eləsin və kitabı təzədən nöqsansız və qüsursuz hala gətirsin. Yox, əgər Quran qüsurlu deyilsə də, o zaman nəbiyə ehtiyac yoxdur və sadəcə Quran özü rəsuldur və biz də bu peşəni, bu işi görməliyik. Yəni, rəsulluq peşəsini yerinə yetirməliyik. Amma biz rəsulluq peşəsini gördüyümüz zaman bunu hansı sifətlə eləyirik? Rəsul sifəti ilə yox. Çünki rəsul sifəti Quranın və bir də Quranın vəhiyini alan kəsin üzərindədir. Biz bunu Allahın yardımçıları, ənsarullah, Allahın köməkçiləri olaraq, mömin olaraq, müttəqi olaraq, ulul əmr olaraq, rasixinə fil elm olaraq edə bilərik. Amma bu işi rəsulluq ismi ilə götürə bilmərik. Çünki əgər belə olsaydı, Allaha və rəsula itaat edin deyərdi təkcə. Niyə ulul əmri də gətirib böyrünə qoyur ki? Deməli, rəsul o kəsdir ki, nəbi olsun. Nəbi bitdiyi zaman şəxs olaraq rəsul bitmiş olur. Amma kitab olaraq rəsul davam eləyəcək qiyamətə qədər. Çünki hər kəs oxuyub onunla bu peşəni yaşadacaqdır, davam etdirəcəkdir. Oydur ki, Quranın özü necə ki imamdır, necə ki bəşirdir, munzirdir, qorxudandır, xəbərdar edəndir, imamlıq edəndir, eyni zamanda da rəsulluq edəndir. Aramızda bir kitabdır ki, Allahın ayələri o rəsuldan, o kitabdan oxunur. Ali-İmran 101-də deyildiyi kimi, necə siz kafirlik edirsiniz, bir halda ki, Allahın rəsulu içərizdədir, bir halda ki, rəsul içərizdədir və Allahın ayətləri siz oxunur. Yəni, rəsul içimizdə olan rəsul Quran-ı Kərimdir. Bunlar deyir ki, bu Quran mənə də vəhiy olunur, mən də oxuyuram və nə qarıram, Quranı oxuyub öyrənəndə nəbi oluram.
onu təbliğ eləndə rəsul oluram. Belə bir iddialar iləri sürürlər, amma heç bir Quranda adı çəkilən rəsullar özündən əvvəlki kitabı oxuyaraq rəsulluq eləmir. Vəhyi Allahdan alaraq rəsulluq edir. Bircə dənə bunların şəklində, metodunda Qurandan mənə bir rəsul göstərsinlər. Rəsul nəbi göstərsinlər ki, kitabı, yəni özündən əvvəlki kitabı sadəcə oxusun və elçilik eləsin. Baxın, İsa'nın əvvəl Musa var idi. Musa'nın devrində baş verən hadisələr İsa'nın devrindəki vəhiylərin içərisində var və əlavə ilə də İsa'nın gördüyü işlər də ora əlavə olunur. Yaxşı, bu günləri rəsulluq iddiası edib, nəbi rəsulluq iddiası edən kəslərin bu günləri başlarına gələn hadisələr Qurana əlavə ediləcəkmi? Yox, edilməyəcək. Deməli, o zaman bunlar yalancıdırlar. Çünki əgər bunlar İsa kimi rəsul idilərsə, rəsul nəbi rəsuldularsa, Muhammed kimi rəsul nəbi idilərsə, necə ki Muhammedin devrində baş verən hadisələr də bu kitaba əlavə olunub, vəhiy vasitəsilə və yaxud da İsa zamanında İsa'nın başına gələnlər və özündən əvvəlki xəbərlər də cəm olmuşdu və yaxud da Musa devrində İbrahim, Yusif, Yaqub haqqında olanlar cəm olubdur. Əlavə olaraq Musanın da başına gələn hadisələr ora cəm olubdur. Eləcə də gərək bunların da başına gələn hadisələr Qurana cəm olunsun. Amma biz baxırıq, görürük ki, Muhammeddən sonra nə qədər bu iddianı edən adamlar olubdur ki, mən də peyğəmbərəm, mən də nəbiyyəm, mən də rəsulam. Heç birinin xəbəri, başına gələnlər, keçirdikləri imtahanlar və Allah yolunda göstərdikləri səy barəsində bir dənə dəlil Quranda yoxdur və qoyulmadı. Yəni demək istədiyim budur ki, bunlar desə iddiası budur ki, mənə də vəhiy gəlir, mən də elçiyəm, mən də rəsulam, bəs sizi gələn bu vəhiylər də, sizin də isminiz, sizin də xəbərləriniz bu Quranda cəmlənməlidir, bu Quranda olmalıdır. Məsələn, nə qədər indi şahid oluruq, adlar çəkirlər. Bunlar ölüb gedəcəklər. Bunlardan heç bir əsər də qalmayacaq, heç bir iz də qalmayacaq. Amma Allahın zikr etdiyi nəbi rəsullar qiyamətə qədər Quran-ı Kərimdə zikr olunacaqdır. Möminlər onları tanıyacaqdır. Onların etdiyi əməlləri, onların çəkdiyi əziyyətləri, onların verdiyi imtahanları tanıyacaqdır. Amma bu rəsullar nədirsə də bunların nə imtahanları, nə çəkdiyi əziyyətləri, nə verdikləri, nə etdikləri heç biri Allahın kitabına yenidən əlavə ediləsi deyil. Ona görə bu adamlar saxtakardılar, xaindilər. Yəni, yaxşı işləri də görənlər var, səmimi olanlar da var, aldanıblar. Mən bir dənə sonda bir şey də əlavə edim bu sözümə. Bir adam ola bilər ki, bir evdə bir lamışqa dəyişsin. Bir lamışqa dəyişməsi onu mantyor eləməz. Bir adam ola bilər ki, bir xəstəyə bir dərmanın adını kağıza yazıb versin. Bir kağıza bir dərman adı yazıb verməsi onu həkim eləməz. Bir adam ola bilər ki, birinin yolda maşını xarab olanda ona bir kömək eləyib onun maşınını xoddasın. Bu onun maşın ustası olmasına dəlalət eləməz. Yəni sən hansısa bir sənətdən, bir peşədən bir iş görə bilməyin, bir qabiliyyəti olmağın, sənin o peşənin peşəkarı olmağın demək deyil. Oydur ki, bizlər də ola bilərik ki, Qurandan 5-10 dənə ayə oxuyaq, insanlara müəyyən Quran ayələri ilə təbliğ edək, kimlərisə doğru yola dəvət edək. Amma bu bizim nə yəni nəbi, nə də rəsul olmağımıza dəlil sayılmaz. Çox adamlar da qaş düzəltmək əvəzinə vurub göz tökürlər. İnsanlara hidayəti göstərmək əvəzinə insanları azğınlığa sürükləyirlər, cəmaatın gözünü kör edirlər. Oydur ki, ağıllı olmalıdır hər bir insan. Onlar öz şeytanlığını eləyəcəkdir. Biz Allahın kitabından düzgün yol olacaq. Bizim onlarla heç bir fərqimiz yoxdur. Onlar da o kitabı oxuyur, biz də oxuyuruq. Onların bizdən üstün bir yanı yoxdur. Onların bizdən üstün bir tərəfi yoxdur. O kitabı siz də oxuya bilərsiniz, mən də oxuyuram, başqalar da oxuyur. Oxuyun və ağlınızla kitabı səmimi olaraq analiz eləyin, tələsməyin, araşdırın, dəqiqləşdirin və dininizi yaşayın. Sizin vəzifəniz budur. Yoxsa durub nə nəbi axtarmaq deyil, nə rəsul axtarmaq deyil. Salam olsun hidayətə tabe olanlara.